Aleyküm selam ve rahmetullahi ve berekatuh. Sual verilir. El-Huzurat suresi 14. ayenin tefsiri nedir? Daha doğrusu o ayede geçen İslam ve iman sözlerini niye ayrılmıştır? Niye fergi vardır? Sualın cevabına geldi işte. Elhamdülillahi vahde. Vessalatu vesselamu. Ala men la nebiyye ba'de amma ba'd. Değerli Müslümanlar, iman ve İslam, yani bir insan ona Müslüman demek veyahut da mümin demek, bunun arasında fark nedir? Aslında bu ayet hemen bu fergi ortaya koyur ki Müslümanla müminin fergi vardır. Değerli insanlar, ayaya kesmemişten önce dikkatinizi onu çatdırım ki elm adamları ümumiyyətlə bu barədə, yani tefsirçiler ve dilçi elm adamları bunun aslında fərqini bu cür ortaya koymuşdurlar. Onlar deyirlər ki, əgər Qur'an-ı Kerimdə və yaxud da ki, hər hansı bir mövzuda İslam və iman ayrı-ayrılıqda bu söz gəlirsə, hələ eyni mənanı daşıyır. Yəni, biri barəsində danışanda o mömin qardaşdır deyəndə, yəni hələ müsülmandır deməkdir. Və yaxud da ki, müsülmandır deyəndə, hələ müsülmandır, mümindir, eyni mənanı verir. Bunlar ayrı-ayrılıqda eyni mənanı verir. Amma bir yerdə ikisi də gəldisə, İslam və iman. Necə ki, hələ bu sualda deyildiyi kimi, Əl-Hücurat surəsi 14-cü ayədə, bir ayədə İslam sözü də keçdi, iman sözü də keçdi. Ha, belə olanda o zaman bunlar ayrı-ayrı mənanı verir. Yəni, əsli öz mənasına qayıdır. Bəli, deməli, oxuyacağımız bu ayə Ət-Təbərinin məşhur təfsirçi və həm də tarixçimiz olan Ət-Təbərinin təfsirindən oxuyacağıq. Görək, Ət-Təbəri hansı dəlilləri gətirib və bunu necə şərh etmişdir. Ayənin mətni belədir. Əuzu billahi minəş şeytanir racim. Qalətil ə'rabu əmənnə. Qul ləm tu'minu vələkin qulu əsləmnə. Vələmmə yədxulil imanu fi qulubikum. Və in tuti'u Allah və rasuluhu la yalidkum min a'malikum şey'a. İnnallaha gafurur rahim. Bedeviler dediler, biz iman ettik. De onlara, ey Resulüm, onlar iman etmeyipler. Lakin İslam'ı kabul edipler. Hele iman onların kalbine dahil olmayıp, eğer Allah'a itaat etseler ve Resulüne itaat etseler, Allah onların əməlindən heç şeyi əskiltməz. Həqiqətən də Allah bağışlayandır və mərhəmətlidir. Bəli, indi bu ayənin şərhində deyilir ki, bədəvilər dedilər. Bədəvilər deyəndə məlumdur ki, var mədəni ərəblər, bir də var bədəvi ərəblər. Mədəni sözü şəhər əhli deməkdir. Yəni Mədinə. Mədinə şəhər deməkdir ərəbcədə. Mədinətur Rasul. Rasulun şəhəri. Əslində o şəhərin adı Mədinə deyil. Yəsribdir, Yəsrib. Köhnə adıdır. Allahın Rasulu sallallahu aleyhi və səlləm həmən şəhərə köçdükdən sonra o şəhərin adı oldu Mədinətur Rasul. Rasulun şəhəri. Sonradan Rasul sözü də
qənaət mənasında götürülmüşdür. Mədinə sözü qalmışdır. Əslində o şəhərin tam adı Mədinətur Rasuldur. Rasulun şəhəri. Rasul sözü götürülüb şəhər sözü qalmışdır. Mədinə yəni şəhər. Bizim də ana dilimizdə mədəni sözü elə o qaynaqdan gəlir. Mədəni yəni şəhər əhli mənasını verir. Bir də var bədəvi. Bədəvi ərəblərdə çöl ərəblərini deyərlər. Ərəblər bu addan utanmazlar. Onlar deməzlər. Yəni bunu özlərinə sığışdırmazlar sözü ərəblərsiz keçməz. Bədəvilər adları ilə sevinərlər. Hətta Qaddafi ki var idi, keçmiş Liviyanın ölkə başçısı, o sevinci ilə deyərdi ki, mən Bədəvilərin kralıyam. Hətta BMT-nin iclaslarına gedəndə binada qalmazdı. Yəni BMT-nin dövlət başçıları için hazırladığı binada qalmazdı. Özü ilə çadır aparırdı. BMT binasının qabağında onun için çadır qurulardı. Çadırdakı nə çadır? Qızıldan bir çadır. O çadırın içində qalardı və deyərdi, mən Bədəviyəm. Mən belə yerlərə öyrəşmişəm. Yəni Bədəvilər bundan utanmazdılar, sıxılmazdılar. Yəni ən doğru olanı idi bu ki, insan öz varlığıyla sevinməsi, narahat olmaması. Hər nəsən osan. Yetər ki insan ol, yetər ki Allaha iman et, bu sənə bəs edir. Ondan sonra sənin haralı olman, görüntünün necə olması, rəngivin nə rəngdə olması mühüm deyil. Və burada deyilir, bədəvilər dedilər. Yəni burada bu ayəni nazil edən kimdir? Allah. Yəni Allah Subhanahu və Taala da onları bədəvi adlandırmaqda heç də onları alçaltmadı. Yəni Allah Subhanahu Taala onun dinini qəbul etmiş insanları alçaldaraq çöl ərəbi deməz ki. Deməli bu ad sevinc verər insana. İnsan öz varlığı ilə utanmaz. Allah Subhanahu Taala da onları olduğu adı ilə çağırır. Bədəvilər deyir, çöl ərəbləri deyir. Və onlar da bunu sevə-sevə qəbul edirlər. Bədəvilər dedilər, yəni çöl ərəbləri dedilər. Biz iman etdik. Axı biz sözümüzün əvvəlində dedik, iman, İslam eyni mənanı verir. Amma burada bu ayrılır. Çünki mövzu ciddidir. Bədəvilər deyirlər, biz mömin olduq. Allah isə deyir, qul, de, kimə deyir öz rəsuluna? De, ləm tu'minu, xeyr, onlar iman etməyiblər. Vələkin, qulu, əsləmnə, onlara de ki, onlar desinlər, biz müsəlman olduq. Bəli, deməli, buradan, ayədən görünür ki, möminlə müslimin fərqi var. Allah Subhanahu taala deyir, de biz Müslüman olduq. وَلَمَّا يَدْخُلُ الْا۪يمَانُ ف۪ي قُلُوبِكُمْ İman hələ qəlblərinə daxil olmamışdır. Deməli, buradan göründü. Bir insan deyirsə ki, La ilahe illallah və namaz qılır, oruç tutur, zəkat verir və yaxud da ki yoxdur maddi durumu, zəkat vermir, bu dəyişə bilir, amma İslamı qəbul edib namaz qılmaq, yəni görüntülü əməllər hamısı bunlar İslamı göstərir. Deməli bir insan İslamı qəbul etdisə və namaz qıldı, zəkat, həc bunları qəbul etdi və yaşadı. O zaman bu müsəlmandır. Deməli iman qəlbdə olur. İman qəlbdə olur. İman göstərmək olmur. İmanı göstərmək mümkün deyil. İnsan ola bilər desin ki, mən Allaha iman etmişəm, qəlbində isə öz işini görmək üçün müsəlmanların içində vardır deyə mümkündür bu.
Ona göre de iman meselesi kalp meselesidir. İslam meselesi görüntüdür, amel meselesidir. Yani sen gördünse biri dedi la ilahe illallah ve namaz kılır, mescite gelir, mescitten çıktı, gördüm Ramazandır, oruç tutur, belli o Müslümandır. O Müslümandır. Mümin ise bundan üstün derecedir. Müslümandan da üstün derecedir. Çünkü İslam mertebelerle bölünende, din mertebelere bölünende İslam, iman, ihsan gelir. Yani dine giren insan birinci Müslüman adlanır. O ele ki kalbi imanla doldu, sevgisi arttı, bağlılığı çoğaldı, teklikte kalanda Allah barisinde olan duyguları daha da güçlenir. Demeli o artık mümin derecesine geçmiştir. Ve bundan da o tarafı Resulların ve sahabelerin yaşadığı İslam'dır ki buna deyirler ihsan derecesi. Yani o bir iş görende hele bir Allah'ı görür. Göz yaşıyla iş görür. O namaz kılır göz yaşlarıyla. O zekat verir. Zekatı veren de sevincinden yere göğe sığmır ki ben yoksul sevindiririm. Aparır elleriyle paylayır. Bunu sevinç ile yaşayır. Daha özünü videoya çektirip sosyal şebekelerde yoksullara yardım etme kampanyası yaradıbdır diye özünü göstermir. Bak bu tür davranışlar o adamın mertebesinin yüksekliğini gösterir. Demeli İslam din ile birinci tanışlıktı. İman dini kalbin ile yaşamağa değiller. Ve o da Allah subhanahu teala deyir ki deyin biz İslam olduk. İman hele kalbinize girmemiştir. Ha, demeli iman kalp meselesidir. İman demeli görünmür. İslam görünür, iman görünmür. İman yalnız Allah görür. Ve bir de ki müminler onu hissedebilirler. Ve in tuti Allah ve Resuluhu la yelitkum min a'malikum şey'a. Allah subhanahu buyurur ki eğer siz size deyilenlere amel edersinizse sizden hiçbir şey eskilmez. Yani senin Müslüman olman da sana bes edir. Müslüman olman da bes edir. Böyle İslam'ı kabul edip namaz kılır, oruç tutur, hiçbir amelini eskiltmir, bu ona bes edir. İnna Allaha gafurur rahim. Allah bağışlayandır ve merhametlidir. Sonra imanla İslam'ın fergini aya aydın biraz da aydınlaştırır. Bu nöbeti ayettir 15. İnnemel mu'minunellezine amenu billahi ve rasulihi thumme lem yertabu. Böyle. Hakikaten de mümin o şahslara değilir ki onlar Allah'a ve Resuluna iman edirler. Sonra kalplerinde hiçbir şüphe olmur. Bəli, demeli mümin o şahsdır ki İslam'ı kabul ettikten sonra onun kalbinde hiçbir şüphe yoktur. Ne ahirete, ne kabir azabına, ne kabir nimetine, ne Allah'ın Resulü'nün meraz etmesine, ne namazın kaydalarının Allah'ın Resulü'nün gösterdiği formaya hiçbir şüphesi yoktu. Niye biz oruç tutmalıyız? Hiç vakti demir. O bunu araştırır ama hiç vakti demir. Veyahut da ki namazın barisinde bazı insanlar var, hele de şüphe arasındadır. Görəsən hansı doğrudur? Namaz kılanda el sineye koyular, yoksa böğürde asılar. Hele de bu adam şüphededir. 1400 illik sahih senet ile tarihi senetleri olan bir namaz formasını sonradan kimlerse özünden, öz ağlından formalar getirdi. Hele de bu şüphede kalıp sen Allah'ın Resulü'nün sallallahu aleyhi ve sellemin getirdiği dine, bu onun kaydalarına, sahih senet ile gelenlere asla şüphe etmemelisin.
Bu iman əlamətidir. Deməli, iman qəlbdədir. İman qəlbdədir. Hətta bir neçə hadisələr belə İslam tarixində sahabələrdən rəvayət olunan hadisələr belə göstərir ki, hətta Allahın Rəsulu sallallahu aleyhi və səlləm də öz zamanında bu fərqi bildirmişdir. Necə ki, sahabələrdən Amr ibn-i Sa'd öz atasından rəvayət edir. Deyir ki, atam, yəni Sa'd dedi ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm bir gün zəkat paylayırdı. O, bir dəstə kişiyə verirdi, amma onların içində biri var idi, ona vermirdi. Bu, o da kənarda qalmışdı, heç səsini belə çıxartmırdı. Bir dəfə gəldim ona, yaxınlaşdım Allahın Rəsuluna, sallallahu aleyhi və səlləmə. Dedim ki, ya Rəsulallah, sən hamısına payladın zəkatdan, amma o mömin qardaşımız qaldı. O qaldı, o mömindir, onu da unutma. Allahın Rəsulü sallallahu aleyhi və səlləm ona dedi, bəlkə müsülmandır. Saat deyir, geri çəkildim. Bir az keçdi, yenə də gördüm, hələ də ona verməyib. Gəl dedim, ya Rəsulullah, hamısına payladın zəkatdan. O mömin qardaşımız qaldı. Saat deyir, üç dəfə mən bunu dedikdən sonra Allahın Rəsulü üçündə də dedi ki, bəlkə müsülmandır deyəsən. Bəlkə müsülmandır deyəsən. Və üçüncüsündə Rəsulullah sallallahu aleyhi və səlləm bir az qəzəbləndi və dedi, İnni u'ati ricalən və ad'u mən huvə əhəbbun iləyyə minhum la u'atihu şeyə müxafətən ən yəkubbu finnəri alə vücuhihim. Mən bəzən olur ki daha çox sevdiyim birinə vermirəm, amma zəif olanlara verirəm ki, qorxuram ki, o zəifləri üzü üstə cəhənnəmə sürütləyib atmasınlar və buna görə bəzən daha çox sevdiyim qardaşlarıma vermirəm zəkatdan. Siz bunu sevgiyə bağlamayın ki, çox sevdiyinə verir, sevmədiyinə vermir. Buna bağlamayın. Bu əksinədir. Bəzən mən çox verirəm ki, yəni bu zəifdir, üzü üstə sonra bu gedib cəhənnəmə atılmasın. Heç olmasa dünya malı ilə də olsa tədricən sevsin dini. Deməli, sevgi bəzən hədiyyələrlə də olur. Buradan da bu fayda çıxır ki, bəzən birinə hədiyyələr verməklə də o düzəlir. Yavaş-yavaş İslama gəlir, sonra müsülmanlarla ayaqlıq edir, yavaş-yavaş artır və imana girir. Bax, mərhələsi çoxalır və bir də görürsən ki, imandan da keçdi o biri mərhələyə, ihsan mərhələsinə. Allah subhanahu teala bizim hamımızı ihsan mərhələsində yaşatsın. Yəni, yaşadığı dini tam qəlb coşqusu ilə yaşamaq, Allahı görürmüş kimi yaşamaq. Allahı görür, hara baxır Rəbbini görür. Bütün baxdığı təbiətin rəngarəngliyində və hərəkətlənməsində, dəyişilməsində, hər şeydə öz Rəbbini görür. İbadət edəndə sanki Rəbbi ilə tam olaraq sual verir, cavab alır kimi ibadət edir. Bax, bu ehsan dərəcəsidir. Bəli, deməli, Allahın Rəsulü sallallahu aleyhi və səlləm sahabənin o mömündür deməsinə, bəlkə o müsülmandır deyəsən, deyir. Niyə? Allahın Rəsulu həmən sahabəni mömin deyil demək istəmir. Yəni, bu o mənaya gəlmir ki, o sahabə mömin deyilmiş. Xeyr. Əksinə, Allahın Rəsulu sallallahu aleyhi və səlləm insana başa salır ki, imanı sən görmürsən, sən İslamı görürsən, sən ona müsülman de. Ona görə də bəzi elm adamları deyirlər ki, insanın özü özünə mən möminəm deməsi ədəbdən deyil. Çünki möminlik yüksək dərəcədir. Allah Subhanahu Qur'an-ı Kerimdə Müminun surəsində buyurur ki, qad əfləhəl müminun. Möminlər artıq xilas oldu. Buradakı qrammatik olaraq qad kəlməsinin öndə işlənməsi bu sözün
qətiyyətini bildirir. Artıq bitmişdir fikrini bildirir, izah edir. Yəni, bir insan mömindirsə cənnət əhlidir, bitdi, mövzu qapanmışdır. Hə, deməli, bir insan deyəndə ki, mən möminəm, sanki bu mənada deyir kimi, ona görə bəziləri deyiblər ki, möminsə, mömin deməkdənsə, bir insanın özü-özü üçün müsəlman deməsi daha gözəldir. İndi bu o demək deyil, mömin demək olmaz, xeyr. Yəni, bu danışdığımızın əvvəlində qeyd etdiyimiz kimi, yəni onların ikisi də eyni mənanı verir. Yəni, bir insan birinə desə ki, mömin qardaşımızdır, qəbahəti yoxdur. Amma söz bir arada gəlsə, deyilsə ki, o müsəlmandır, yoxsa mömin. Hə, bir arada söz gəlsə, o zaman deyəcəksən ki, müsəlmandır. Çünki mömini o zaman o mənada deyirsənsə, onu Allah bilir. Bəli, dəyərli müsəlmanlar, deməli, İslam birincidir, yəni bir insan dinlə tanış oldu, dini qəbul etdi, olur müsəlman. Amma elə ki, dini sevdi, qəlbinə oturdu, qəlbində coşku artdı və iman, və bu əməlləri sevərək, təsdiqləyərək yaşadı, artıq iman dərəcəsinə girmişdir və bunun da artması ihsan dərəcəsidir ki, bunun da Ömər bin Xattabdan rəvayət olunan hədisdə Cəbrail əleyhissalamın gəlib Allahın Rəsuluna sallallahu aleyhi və səlləmə din barəsində suallar verdikdə Allahın Rəsuluna dinin mərhələlərini bu şəkildə demişdir ki, İslam, iman, ihsan. Bəli, bu ayədə də İslam ilə imanın fərqini bizə başa salır aləmlərin Rabbi olan Allah. Oxuduğumuz Ət-Təbərinin təfsiri idi və təfsirdəki sizin diqqətinizə çatdıran mövzular hamısı səhih sənəd ilə rəvayət olunmuş. Əsasən Mücahiddən gələn fikirlər idi və elə zənn edirəm ki, haradaysa məlum oldu bizə ki, müminlə müslimin fərqi. وَالْعِلْمُ عِنْدَ اللَّهِ تَعَالَى وَآخِرُ دَعْوَانَا أَنِ الْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ وَالسَّلَامُ عَلَيْكُمْ وَرَحْمَةُ اللَّهِ وَبَرَكَاتُهُ